İlk müəllimim Mirəsədullah Mirqasımov bizə tez-tez deyərdi. Cərrahiyyə zamanı həmişə elə təsəvvür eləyin ki, xəstə yaxın doğma adamınızdır. Bir də deyərdi, yaxşılıq eləməyə tələsin. O çox təmkinli, nurani bir kişiydi. Danışır akademik Mirməmməd Cavadzadə. Onun həyatı uşaq vaxtlarından, ilk gəncliyindən ziddiyyətlər, məhrumiyyətlər içində keçib. Valideynləri onu ruhani görmək arzusunda idi. O isə dinin incəliklər əvəzinə, təbiətin gözəlliklərini, ahəngini dərk etmək, onun mahiyyətindən baş açmaq istəyirdi. İstəyirdi feodal zülmündən yaxa qutarmaqda insanlara kömək eləsin. Ona Quranı əzbərlədirdilər. O isə gizlində nizamini, xaqanini oxuyur. Bir uşaq ərisliyi ilə gözəlliyin ecazkar sirrini başa düşməyə çalışırdı. Bu sirr onu arxasınca çağırırdı. İki yoldan birini tutmalıydı. Ya cəhalətlə barışmalı, ya da onunla bərabər olmayan döyüşə girməliydi. Mirəsədullah mübarizə yolunu seçir. O, mədrəsədə təhsil ala-ala gizlicə gimnaziyaya daxil olur. Bu sirri saxlamaq çətin idi. Yol üstü o tanış bir tacirin dükanına dönər, orada mədrəsə paltarını çıxarıb, gimnaziya formasını giyər, sonra gedərmiş dərsə. Amma gec tez bu sirrin üstü açılmalıydı. Elə açılırdı. Özü də bunun üstündə ona möhkəm cəza verirlər. Müstəqil həyat başlanır. İndi o, hansı yolla gedəcəyini yaxşı bilirdi. Mirqasımov hələ gimnaziya şagirdiykən, mütərəqqi fikirli yaşıdları ilə birlikdə əl yazısı şəklində Şagird Səsi adlı gizli jurnal buraxır, Hümmət Müsəlman Sosial Demokrat Təşkilatına daxil olur və eyni adlı gizli qazetin nəşrində yaxından iştirak edir. Mürtəcəy dairələr Mübariz Molla Nəsrəddin satirik jurnalını bağlatdırmaq istəyəndə isə, Mirqasımov Qəzənfər Musəbəyov, Mirhəsən Vəzirov və İnqilabı ruhlu başqa qabarcıl ziyalılarla birlikdə mətbuatda kəskin etirazla çıxış edir. Müəllimimiz bizi ilk növbədə bir vətəndaş kimi öz ədəbiyyatını, xalqını, torpağını sevən bir ziyalı kimi görmək istəyirdi. Sonra isə xəstəni sevən, onun dərdinə ürəyi yanan, mərhəmətli bir həkim kimi, çünki insana məhəbbət, həkim üçün hər şeydən vacibdir. O bizi, gələcəyin cərrahlarını belə bir mənəvi kök üstündə hazırlayırdı. O zaman Azərbaycanda milli həkim kadrlarına böyük ehtiyac vardı. Gənc Mirəsədullah da gimnaziyanı qutaranda qəti qərara gəlir ki, bütün həyatını həkimliyə həsr etsin. Elə bu niyyətlə o, 1908-ci ildə Odessa'da Novorossiysk Universitetinin tibb fakültəsinə daxil olur. Maddi çətinliklər ucbatından Mirqasımov təhsilini yarımçıq qoyur. 1912-ci ildə balina ovlayan gəmidə həkim işləməyə başlayır. Kamçatka, Uzaq Şərqdə, Yaponiyada olur. Gənc həkimin xarakteri sərt və dramatizmlə dolu iş şəraitində bərkiyir. O, həyatda ilk addımlarından onsuz da mübarizə və məhrumiyyətlərlə üzləşmişdi. İndi də seçdiyi sənətin insanlar qarşısında müqəddəs borcuna sədaqətlə xidmət edirdi. Həkim diplomunu alandan sonra Mirqasımov 1916-cı ildə doğma Bakıya qayıdır. İlk Azərbaycanlı cərrah burada, Mikhailov xəstəxanasında şöhrət qazanır. O xəstəliyi çox dəqiq müəyyənləşdirə bilirdi və cərrahiyyə əməliyyatını məharətlə aparırdı.
Odur ki az bir vaxta həm xəstələrin, həm də həmkarlarının hörmət və məhəbbətini qazanır. Это был первый хирург азербайджанец. Azərbaycanda qurulan yeni həyat Mirqasımovun qarşısında geniş imkanlar açdı. O, Sovet hakimiyyətinin elə ilk günlərindən Respublikada ümumən səhiyyənin və eləcə də tibb təhsilinin təşkilində fəal iştirak etdi. Universitetin tibb fakültəsi, sonra isə tibb institutu yaradıldı. O vaxtdan başlayaraq, ta ömrünün son günlərinə kimi, Mirqasımovun bütün həyatı Nəriman Nərimanov adına Azərbaycan Dövlət Tibb İnstitutu ilə bağlı oldu. Profesor rəhimli, ürəyi yumşaq, səmimi adam idi. İşə barmaq arası baxanları olduqca bərk təmbih edirdi. Mən onu əvvəlcə bir xəstə kimi tanımışam. Müalicə eləyib məni. Sonra 40 il bir yerdə işləmişik. Mən onu xoş xasiyyət, diqqətçil bir həkim kimi həm xəstələrə, həm də öz əməkdaşlarına həmişə kömək əli uzadan bir insan kimi xatırlayıram. Əməkdaşlardan o yalnız praktiki iş yox, həm də nəzəri bilik tələb eləyirdi. İstəyirdi ki, onlardan hər biri inkişaf etsin, qazandıqları nailiyyətlər bütün klinikada tədbiq olunsun. 1926-cı ildə Almaniyaya elmi ezamiyyətdən qayıdandan sonra Mirqasımov disertasiya işini əla müdafiə edir və ilk Azərbaycanlı tibb elmləri doktor olur. 31-ci ildə o, Azərbaycan Mərkəzi İcraiyyə Komitəsinə üzv, 37-ci ildə SSRİ Ali Sovetinin deputatı, 45-ci ildə Azərbaycan SSRİ Elmlər Akademiyasının ilk prezidenti, 1955-ci ildə İmumdünya Cərrahlar Cəmiyyətinin həqiqi üzvü seçilir. Akademik Mirqasımov zəngin iz qoyub gedib. 100-dən artıq elmi iş, yeni cərrahiyyə üsulları. Lakin onun ən dəyərli irsi şagirdləri, ardıcıllarıdır. Bir də onu tanıyanların qəlbində yaşayan xatirəsi. Respublika elm və mədəniyyətinin tarixində dərin iz qoyub getmiş bu gözəl və istedadlı insanı müasirlərimiz böyük məhəbbətlə yad edir. O öz vətənini, xalqını bir oğul kimi sevir və bütün gücünü doğma Azərbaycanın çiçəklənməsinə sərf edirdi. 100 illik yubiley təntənəsi, görkəmli alim, Azərbaycan SSR Elmlər Akademiyasının ilk prezidenti Mirəsədulla Mirqasımovun əziz xatirəsinə xalqımızın böyük hörmət əlamətidir. Akademik Mirqasımovun bir sözünü mən çox yüksək qiymətləndirirəm və istəyirəm onu hamı bilsin. O deyir, insanı həyatda əsl müvəffəqiyyətə, cəmiyyətdə müəyyən mövqeyə və mənəvi rahatlığa üç şey çatdıra bilər. Vicdan təmizliyi, məqsəd aydınlığı, bir də böyük zəhmətsevərlik.